basacağız. Bir müddet önce bize Bakı'nın avtobüsünün oturacaklarının toz katı ve çirkli olmasıyla bağlı video material da aktı. Biz de bu avtobüsleri öz gözümüzden görmek istedik ki bu ne meseledir? Yani bu hemen toz, ayak sürtünmesi başka şeyle baş verir yoksa bu avtobüsler temizlenmelidir. Avtobüsün girişinde, şimdi size göstereceğim. Avtobüsün girişine bakın, burada böyle bir yazı var ki nəqliyyat vasitəsi her gün dezinfeksiya olunur. Əslinə qalsa, ictimai nəqliyyatın ümumiyyətlə her gün dezinfeksiya olunması çok vacib bir şeydir. Bizə göndərilən görüntüdə isə Sireniyanın oturacağın bu hissəsini gördüğünüz gibi bu avtobusda təmizdir. Oturacağın bu hissəsini toz olduğu görünür ve oturan insanın hatta şalvarı belə bu tozdan bulaşır. Avtobuslarda baxış geçirdiğimiz zaman çekiliş vakti gördük ki havanın yağışı qarlıdır, hava yağışlıdır, qarlıdır ama bir çox avtobusları belə deyim, sürücünün biri hatta o 20 kiloluk salafan blokası su oldu avtobusun içini təmizləyirdi ki yani avtobus təmiz olsun, avtobusun da döşəməsi təmiz olsun. Bu həqiqətən də bəyənilən bir haldır ki sırf sürücünün bu işe can yandırması. Və belə deyim, bu avtobuslara o kadar bu xərcləri yani gətirdik ki, xalqa xidmət eləsin, amma xidməti yarımçıq eləmək olmaz. Belə bizim olduğumuz avtobuslara belə deyim, bir çox yerlərin natəmiz olduğunu, toz olduğunu görürük. Hansı ki, sanki insana elə bir təəssürat bağışlayır ki, baxın bu avtobuslarda insan oturmasa, yəni bizim hesabımızda bu avtobuslar təmizlənir, belə bizim paltarımız belə sürtünür, ara sürtünsə oralar təmizdir, diğer yerlər isə tozdur. Çok maraqlıdır.